Vaksin vurdurmusunuz mu və hansı vaksini vurublar sizə? Vaksindən sonra hər hansı bir yan təsiri hiss eləmisinizmi? Bəli, bəli, vurdurmuşam. Sinovac vaksini vurdurmuşam, hər ikisini. Elə də belə bir təsir hiss eləməmişəm. Belə pasporta oxşar bir şey də verdilər, peçatda aldım. İndi gələcəkdə toyda istifadə edir. Deyilənə görə yeni qanuna görə vaksinasiya olmayanları toyda, yəni iştirakı qadağan olunacaq. Mən istərdim ki, hamı vaksinasiya olsun. Bu lazımdır, hamıya lazımdır. Yəni mən bunu tərəfdarıyam. Sinovac vurdurmuşam, 2 dozan ikisini də vurdurmuşam. İkisi də vurulubdur. Pasportu almışıq, hələ ki istifadə eləməmişik sayılır. Mən Sputnik V vaksin vurdurmuşam və hal-hazırda 2-ci dozanı qəbul üçün gedirəm. Vaksin qəbulu hamı üçün xeyirdir. Yəni bunun bir çox üstünlükləri var. Yəni iyul 11-dən də toylar açılır. Yəni bir çox yerlərə icazələr verilir. Yəni məncə bu üstünlüklərdən istifadə etmək üçün vaksin hər kəs olmalıdır. Bəli, vurdurmuşam. İlk dəfə Sinovac vurdurlar. Və elə bilirəm ki, hamının vurdurmağı məsləhətdir. Yəni dünyamızın düzəlməsi üçün insanların əvvəlki belə deyək də məşğuliyyətinizə qayıtmaq üçün mütləq lazımdır. Vaksin də vurdurmuşam. Hər ikisini. Sonra sənətini də almışam. Qoymuşam evə. Tələb eləyəndə deyirəm buyurun. Göstərin. Bəli, ikisini də vurdurmuşam. Hansı vaksin vurdular sizə? Onu valla bilmirəm. Xeyr, hələ vurdurmamışam, amma vurdurmağı planlaşdırıram. Yəni müəyyən bir vaxtdan sonra hətta bir ay ərzində vurdurmağı fikirləşirəm. Ondan sonra çünki böyük bir qism, yəni məclislərdir, yəni təhsil sistemidir, hər yerdə vaksin tələb olduğuna görə mən də vaksin vurdurmağı düşünürəm. 64 yaşım var, vurdurmuşam, birini də vurmuşam, ikincini də. İndi hara lazım olsa dokumentimi göstərib gedib gəlirəm. Yox, vurdurmamışam vaksin. Yox, hələ ki fikrim yoxdur, nəsə inamım yoxdur hələ ki vaksinlərə. İndi hələcəkdə ola bilər ki, yəni fikirləşmək olar. Rusiya istehsalı vurmayacağım, o birisi Çin istehsalı olan vaksin vurduraram. Vaksin vurdurmusunuz? Xeyr. Niyə vurdurmusunuz? Mən xəstəliyi keçirmişim. Bu immunitetim var da. Birinci dozdan olmuşam, indi ikinci dozdan sabahda birisi gündədir.